gözyaşımı ben gizledirem. Ben aldanıp aldanmak isteyirem. Neyleyim ben seni Murat. Sevirem. Reşad'ın arvadının nedir? Lamiye. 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 Göylerde dalgan ulusuz esindirmez beni kimsesiz sevgi, çaresiz sevgi. Kayıldıran ben sensizliğe, kayıldıran soyuk dünyaya. İlave. Bir viran diye kayıldıram sensiz dünyaya, kayıldıram sensiz sonsuz sana göre. Artık el nareli bir şey yok. Murat, ben üzr istirəm. Buyurun. Ben bunu demesem Murat da dostum değil mi? Bağışlayar. Ben bunu demesem ölerim. Anton Paul Çexov'un çok güzel bir ifadesi var. Deyir ki, istedadlı insan her şeyde istedadlıdır. Bak bunu Profesör Coşkun Məlim için. Teşekkür ederim Akademi. Teşekkür ederim. Var olun. Murat buyur əziz. Murat açın defteri. Sade tələbi olarak ben öz çıxışımı devam edirəm. Ay seni çok bilmiş. Tərif istəyirsən sən de. Yok yok yok. Sənə milyon dəfə... Jürinin en ağıllısı demişler. Benim özde sizden bu birisi ne demeydi? Ama tələbə olmak yaxşıdır. Çünkü hele öğreneceksen, öğreneceksen, öğreneceksen. İndi ben neleri öğrendim bugünkü ifadan, bugünkü çıxışdan. Ve bazı köhnü ipucularına da göz atıram. Hatırlayırsınız sanar, böyle bir söz söylemişti. Demişti ki, o öz köküne bağlıdır. Azerbaycan'da narın şehri Göyçay'dı. Böyle belli oldu. Tabii ki her bir bölgemizde nar var. Apşuron'da Bağdala geçen narlarımız var ki, getirirəm hamınıza. Ama bu eğer bizim doğma sevimli Göyçayımıza hesablanmış cümle idisə, bu Gülay Zeynallı olabilir çok rahat. Ve bugün bize böyle bir ipucu verildi ki, beni hariciler de çok sevir. Menden ötü sino gidir. Gülay Zeynallı unutmuruq ki, xanendelik yoluna başlamış. Xanendelikten herkesin sevimlisine çevrilmiş bir ifaçıdır. Gülay Zeynallı xanendedir. Ve Azerbaycan folkloruna, əcnəbilərin heyranlığına bir eyham olabilirdi bu cümlə. Məhz bu məqsədə hesablamış bir versiyadır. Ama ben bir şey deyim. Bugünkü ifaya dək mən Gülay Zeynallını ağlımda düşünerek bu layihə bugün gelmiştim. Yani evden çıkarken dedim ki nara dinleyeceğim ve diyeceğim ki o Gülay'dı. Lakin ben bu mahnını... Çünkü sahne arkasında da bana söylemişti ki ben bugün bu versiyonu söyleyeceğim. Kamil'e demiştim. Kamil dedi ki onda hiç kime deme orada Kamil diyorsun. Kamil dedi ki hiç demeyeceğim. Demedi de. Demedim ki. Demedi. Söz üstü durur. Ve bugünkü ifadan sonra ben bilirsiniz kimin sesini işittim orada. Bilirsiniz kimin sesini işittim? Buyur. Humay Süleyman Beyli.
Humay Özdeki olduqca güclü vokalçıdır ya. Bəli, burada zillərdə ələli xüsus o notu stabil saxlamağında o emosionallıqda mən Humayın səs rəngini sezdim və düşünürəm ki, bu versiyada bu versiyanın da yaşamağa haqqı var. Üçüncü adı da deyim, bilmirəm, bu ad çəkilmişdi bugünə də yoxsa yox. Səhnəmizin leylisi dedikdə Arzu Əliyeva. Gəlin bu versiyanı da düşünək. Ötən verişimizdə bu ad çəkilmişdi. Nigar xanım, buyurun. Axır ki mən. Bəli. Çox sağ olun, çox sağ olun. Buyurun, çox gözəlsiniz. Bəli, professor, akademik. Harley Quinn. Buyurun. Birincisi, narı təşəkkür eləmək istəyərdim ki, çox gözəl bir, mühtəşəm idi, çox sehirli bir nömrə idi bugün. Və mən çoxlu-çoxlu düşünürdüm, səsi... Bilmirəm, əslində öldürürdüm, belə də düşünürdüm, belə də düşünürdüm. Əslində bilmirəm. Sadəcə yalandan deyirəm Samirə. Yalandan? Yalandan. Hansı Samirə? Yəni, mən əmin deyiləm. Nigar xan, aksız var idi, yoxsa yox? Üzr istəyirəm, hansı Samirə? Samirə Əli Məryam ilə... Ha, Məryam, Məryam. Məryam, Əli Məryam. Aha, bəli. Bəli, hə. Aksent var idi, yoxsa yox? Siz aksentdə fikir yoxsa? Ləhçə. Ləhçə. Bak, gördün, sən də düzəltdin. Azərbaycancıdan. Artıq inkişaf gedir. Bəli. Buyurun, Faiq bəy. Mən bir xahişim olacaq Nardan. Nar, zəhmət deyilsə, mən indi əllərimi necə saxlayacağımsa çox-çox rica edirəm. Bir onu təkrarlayın. Görmür axı, maskadadır. Bir dən belə xahiş eləm, ağa bəkəm sizi görür. Bir dən göstərin. Ay, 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 Faiq, ay, Faiq bəy. Baxın və fikirləşin. Bu, Aşıq Samirədir. Mən sazı işarələtdim. Və nəyə görə mən bu qənaətə gəldim? Mən sizə söyləyəm. Ciddisiz, Faiq bəy. Bəli. Aşıq Samirə karyerasının lap əvvəlində, 2000-ci illərdə mən onun kollektivimə götürdüm və 3 il sərasər məndən çalışdı. Mən Aşıq Samirənin səsini, cikini də tanıyıram, bikini də tanıyıram və mən özümü məzəmmət edirəm ki, necə... Ciki, bikini. Elə də deyirlər, belə də deyirlər. Bikini nə əlaqə? Sənə ölməyəsən. Siz dediniz də o sözündə. Ay, deyirlər ki, cikini də biləm, bikini də biləm. Cik, bik deyirlər də. Bizim dilimiz belədir. Bikini, vurğu məsələsi. Kebab, mabab demirik biz, eyni şeydir. Bəli, cikini, bikini. Amma mən özümü məzəmmət edirəm ki, sənki italyan aktrisası oldu. Yəni, içinə çörünü. Mən özümü məzəmmət edirəm ki, mən necə oldu ki, bu neçə efir ardıcıl olaraq mən bu səsi tanımadım. Baxın, deyir ki, kökümə bağlıdır. Bəli, saza bağlıdır, söz elindəndir, saz elindəndir, indiyənə kimi də sazdan imtina etməyib. Məktəb və tədris dedi, İncəsənət Universitetində müəllimdir Samirə. Aşıq Samirə müəllimdir. Deyir ki, xaricilər mənim üçün sino gedir. Düzdür, çünki folklordur, qədim sənət növümüzdür, sazdır. Ona görə xaricilər sazı eşidəndə və ya muğamı eşidəndə valih olurlar. Mən o gün oturdum təkrarən, Narın iki çıxışına qulaq astım və hər ikisində ekrana baxmırdım. Üzümü çevirmişdim ki, yalnız səsi işidim. Səsin oyununu, səsin içində, çünki aktor oyunu var, çox dəyişdirilir, efirdən efirə dəyişdirilir. Amma o səsin məğzi var, onun bir binövrəsi var ki, onu heç cür dəyişmək olmaz. Samirə, əgər bu sənsənsə... İmkan vermir sizə xalq artisti otursun, hər dəqiqə dağlayaqa. Coşku bəy, mənə gəl Faiq bəy, dəsə danışa bilirsiniz. Nigar xanma, sonra danışa bilmişsiniz? Yox, daha danışa bilirim. Mən danışdım axarada. Bəli. Ümumiyyətlə, bu Faiq bəylimin variantlarına çox belə hörmətlə yanaşır. Amma biz danışmışdıq ki, ikimiz bu variantı iki yerə bölək yarsın, o deyil mənə. Valla mənə deməmişdən elə şey, professor deyəkdir, yarıda saxlayardım. Neyse, Faiq bəylim, bağışlayıram sizin... Eşq olsun. Akademikliyiniz, hə? Yaşıma bağlayın, sən mənim canım, hə, eş qoşu. Qoşu işindir, ne? Bir yaş fərqimiz var, amma bir yaş böyüyəm. A, doğrudan, bunu da bilmirdik, bunu da artıq bilirik. Belə, yəni, çox maraqlı bir variant idi, çox maraqlı açıqlama idi. Yəni, yeri gələndə beşimiz də onunla razılaşa bilərik, amma hər birimizin öz variantı olduğuna görə, yəni, ideal bir variantdır. Mən də keçən dəvə Büsalə xanımı da... Müəyyən eləmişdim ki, Vüsalə aparıcımız... Aha, diktaban. Yox, sabaha saxlamayaq. Sabaha saxlamayaq. Artıq sabaha saxlamayaq. O diktabanda başlamışdı. Vüsalə Məhmədovdan söhbət gedir. Bəli.
Aygün Şükürova'da bilmirəm. Aygün MM. Aygün MM deyindi artık. Bəli, Aygün MM. Yani o variantda var. Gəlin mən elə Aygün Şükürova'nın variantında. Aygün'ün çok güzel yeri gelmişken dolğun, yağlı sesi var. İpuclarını bir kenara koysak ama bilmərik ki oradan da nesə çıxartma olardı Aygün'le bağlı. Ben ama... bir şey deyim, özür istedim. Remark yadımıza düşür yenə burada. Kesti yenə sözümüzü. Deyim, buyur. Ama buyur dediniz. Yok yok yok, buyur. Buyurmuyumsa buyurmuyum. Buyur buyur. Buyurum. Buyurur ama. Sen dava eləməyin, davam elə. Sen de bu işin cikin de bilirsen, bikin de bilirsen, mini de bilirsen, bikin de bilirsen. Cikini, bikini. Aygün Şükürova için Azerbaycan sahnesinde özünün göstermediği bir tarafı var. Ben onu Azerstar yarışmasından hatırlayıram. O R&B, soul musikisi çok yaxşı ifa edir. Sözümü neye getirirəm? Ben əsla narın ifasına... Ama tamaşaçılar onu eşitmir. Bəli, əsla narın ifasına gelmek istedim. Mənə elə gəlir ki... Aygün, misal üçün bu Rast qrupunun repertuarda da bunu biraz başqa cür oxuyardı. Yəni eksperiment kimi təqdim etməzdi. Daha təbii təqdim edərdi. Ona görə də mənə gəlir ki, məhz bu janr bizim hörmətli nar üçün ənənəvi janr deyil. Amma məharətlə bacardı. Hə, o şübhəsiz. Eşk olsun. O danılmaz. Amma yenə də eksperiment idi. Nar üçün eksperiment idi. Ama ben bir söz deyim, üzr istəyirəm Coşkun. Nar elə ilk çıxışından eksperimentlə başladı. Aygün Kazımova'nın Şəklimi Çəkə-Çək mahnısını oxuyor. Çünki eğer benim veya sizin ehtimallarınız, hərəmizin ayrı-ayrı ehtimalı düzgündürsə, o həm Gülay Zeynallı için öz mahnısı deyildi Şəklimi Çəkə-Çəkə. Həm İlhamə için öz mahnısı deyildi. Həm də mənim versiyam Samirə için de öz mahnısı deyildi. Nar bu proyektdə əvvəldən eksperimentdən başlayıb və eksperimentdən Demekle de devam edir. Profesör buyurun. Çok sağ olun, teşekkür ederim. Buyurun. Sözümü kestiğimize göre. Ben iki variant almışım. Lamiye Hanım, Rast grubunun solisti. Onu indi seslendirdim. Faik Məlim. Kosmik ifaçıdır o. Bəli. Ben onu çok seviyorum. Yani proyekti de bizi istediğiniz kimi alabilirsiniz. İstediğiniz kimi bizi azdırabilirsiniz. Yani musiqi cahitden. Lamiye Hanım da var variant. Aygün Şükürova. İlhamə xanımı da vardı. Ama ben bunların üçünden, dördünden biri... Ben, hansı İlhamədən seçdiniz? Lamiyə xanımın üstünde kalmış. Ama bir söz deyim, Coşkun. İş ondadır ki, mahnın orijinalını da Lamiyə oxuyub. Hə, Murat? Hə. Və o öz mahnısını ikinci dəfə deyirsiniz ki, bax belə səsini dəyişdirərək başqa cür oxuyur. Hər şey ola bilər. Coşkun Bey. Şovda hər şey ola bilər. Coşkun Bey. Anlamaq üçün deyir. Siz İlhamə xanımın adına çəkdiniz. Hansı İlhamədən söhbət gedir? Azərstar. İlhamə... Qasımova. Qasımova. İlhamə Qasımova. Qasımova. İlhamə Qasımova. Amma Lamiyə dedi. Soyadını qarışdırdım. Lamiyə dedi. Amma variant Lamiyədir. Lamiyə... Bəli. Rast qrupunun solisti Lamiyə xanım. Rast qrupunun solisti Lamiyə xanım. Kəmilə xanım. Məncə nar yorulub. Yorulub, ona görə çox uzatmadan, yəni hansısa bir faktları üzərinə qoymadan, bu saniyəli fərziyəm olaraq söylüyürəm ki, Məryəm Şabanova. Yenə-yeni ad. Yenə-yeni ad. Və gəlin narı danışdıraq. Nar özü haqqında iki fakt deyəcək. Doğru və yalan faktı. Auditoriya, təbii ki, detektivlərimizə kömək eləyəcək və alqışlarla tələyəcək ki, hansı fakt daha doğrudur. Onlar üçün təbii ki, siz də öz seçiminizi edə biləcəksiniz. Hörmətli Nar, zəhmət olmasa, o gözəl səsinizlə danışın bizə. Pulum kirayədən çıxır. Nə? Pulum nə? Pulu kirayədən çıxır. Mən bildim, pulov piyalədən çıxır, deyir. Əla versiyonu. Çalışıram ki, həmişə formada olum. Ya hamımız çalışırıq da. Hamımız çalışırıq. Hörmətli auditoriya dedi ki, mənim kirayə biznesim var. A, kirayə biznesi. Mən elə bilirəm kirayə. Çalışıram, formada qalım. Ama ikinci versiya bizim hamımıza aiddi. Ümumiyyətlə səhnə adamı o cümlədən ağa da biz həmişə özümüzə baxırıq ki, sizin karşınıza çıxanda baxımlı olaq, yaraşıqlı olaq, gözəl. Sən ümumiyyətlə... Murada baxın, Murad, Arif! Qurbanlara gedən insandır, gəh arıqlayır, gəh təhriz saxlayır. Mənə gəl ki, ikinci versiya düzgündür, çünki kirayəçi
Və rentlə yəni, olsa da deməz. Hə, mənə gər ki, amma deməz. Bir çox tanımışlar var ki, bu bizneslə məşğuldular. Yəni kim? Əcəb eləyirlər, haqq deyirlər. Amma tanıyırsan, bu variant ola bilməz. Açaq sirləri. Mən xoşladığım yer. Mən tanımıram. Varsa elə sirlər açaqdır uşaqlar. Var, var. Mən tanıyıram. Kamilə Babayeva. Kamilə Babayevanın kirayə biznesi var. Kamilə, sən canı kiri, indi sənin sirlərini çıxardır ortaya. Oğlum, yoxdur axı mənim o biznesim. Mən əgər ki, tamaşaçılar da o versiyanı dəstəklədilər ki, özünə baxır, çalışır formada olsun. Amma bax, bəlkə hansı geyimi nəzərdə tutur ki, çalışıram həmişə formada, bəlkə idman formasında həmişə gəzir. Bəlkə milli geyim, bəlkə milli geyim onun formasıdır. Bəlkə hərbi geyim onun formasıdır. Hərbi geyimdirsə yenə qayıdırıq elinələrə. Nə edirsiniz sizə? Nar çox sağ ol. Amma biraz da qədərlədim. Əziz həmkarlar, diqqət yedirdinizsə, Binər heç kim Elnarənin adını çəkmədi. Ben yoruldum. Çünki çünki Binər tam fərqli bir ifa idi ona görə. Yəni, mən deyirəm Samirə Əli Məryam, so. Hirsdən mən, ya bağlıysam, Harley Quinn əsərləşdirmək olmaz, bilirsiniz Son olaraq detektivlər istəyərdim ki, hər birinizdən bir ad eşidim. Və başlayaq Coşqun bəy sizdən. Bir ad deyin bizə. Lamiyə xanım, Rast qrupunun indiki salisti. Lamiyə Kərimova. Buyurun, Kamilə xanım. Əyib olar fikrimi dəyişsəm. Məryəm Şabanova. Məryəm Şabanova. Hörmətli Nigar, bir ad deyin bizə. Axı mən dedim, Samirə Əli Məryam. Çox gözəl. Murad. Kamilə dəstiri, mən də öz versiyamın üzərində dayanıram, Gülay Zeynallı. Faiq bəy. Aşıq Samirədir və mən sadəcə olaraq susuram. Çünki çox möhtəşəm çıxışıydı. Təşəkkürlər, hörmətli detektivlər. Gəlin, bütün bu söhbətləri ümumiləşdirək. Detektivlərimizin bu an olan təxminləri belədir. Nar maskası arxasında. Kimdir?